Bugün qonaqlarımız günün sədasında başqa bir ovqat yaradacaq, başqa bir hava əstirəcək. Neçə-neçə mahnıya öz möhürünü vurmuş əməkdar artist Mətanət İskəndərli Gözlərinin hər kəlməsi qəlbimdə Nalə çəkib kaman kimi sızladı Bacısını efirimizə tək buraxmayan Sədaqət İskəndərli Tanrı yaratmış səni, böylə ucaltmış səni Və həm istedadlı müğənni, həm də Mətanət İskəndərli ilə duet ifaları olan Rövşən Məmmədov mahnını mahnıya, söhbəti söhbətə calayacaq. Gəlinimə, gəlinimə, maşallah, oğullu qızlı olsun inşallah. Onları ilk kəlmədən, ilk notdan anlayan Nani Ağamalıyevanın təqdimatı da əsrarəngiz olacaq. Tamaşaçılar, ekran qarşısında bizi izləyən dəyərli izləyicilər, anonslarımızı artıq izlədiniz. Bugün məhz bu mövsümdə ilk dəfə olaraq mənim qonağım Respublikan əməkdar artisti, dəyərli sənətkar Mətanət İskəndərlidir və təsəvvür edin ki, bu il ərzində nə qədər maraqlı söhbətimiz var və onlar da iddia hazırdır, buradan günün sədasından işləyəcəksiniz. Amma əvvəla mən istədim ki, Mətanət xanıma gələn qonaqları dəvət edim. Mətanət xanımın bacısı, hansı ki, mən düşünürəm, ən çox da bizim efirdə olub qonaq, o dəvət etmək istəyirəm. Sədaqət İskəndərli. Hoş geldiniz. Necəsiz? Şükür, yaxşıyıq. Siz necəsiz? Yaxşı, çox sağ olun. Bir daha xoş gəldiniz verilişimizə. Mən bilirəm ki, Mətanət xanım hər zaman ümumiyyətlə dəstək olur. Efirə çıxmağa ehtiyacı olanlara, öz o şöhrətini paylaşmağı sevir və ona görə də mən bura Rövşən Məmmədova dəvət etmək istəyirəm. O da Gəncə Dövlət Filarmoniyasının solistidir. Rövşən, xoş gəldiniz. Xoş gəldiniz, xoş gəldinizə görə. Sabahlarınız xeyir olsun. Sabahınız xeyir olsun. Necəsiniz? Buyurun. Beləliklə, mən Respublikanın əməkdar artisti Mətanət İskəndərlini dəvət etmək istəyirəm.
daha, bir daha. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Çox gözəlsiz. Biz bu mövsümdə ilk dəfə də görüşürük. Mən sizi necə göndərmişdim? Axır 13 illərdən sonraki mətanəti tapdım. Hə, illər sonra. Mən o mən deyiləm, axtarma məni. Həmiş o klipə baxırdıq və deyirdim ki, Mətanət xan, burada necə arıqsız? Ay Allah, burada ay, necə Allah, ay Allah. Həmişə mən deyirdiniz, deyirdiniz həmişə ki, ay Mətanət xan, əvvəlki kimi olun, əvvəlki kimi olun. Deyirdim, bilirsiniz. Bilirəm, bilirəm. Çox sağ olun. Mətan xan, bilirəm ki, bu haqda artıq çox danışmışsınız. Təkrar-təkrar eyni mövzulara qayıtmaq istəmirəm. Bəlkə bugün mən ən az elə bir çəki haqqında danışacağım. Çünki artıq hər şey əladır. Maşallah olsun. Şükür Allaha, şükür, şükür. Bütün bizi izləyən tamaşaçıları salamlayıram. Bütün bu verişi, Nani xanımın bu gözəl verişini sevənləri hamısını salamlayıram. Bizləri sevənləri salamlayıram. Və canlarım da ki, buradadır da. Bəli. Onlarla görüşmüşdüm mən gələndə. Elə bir yerdə gəlmişik. Rövşəndən gələn kimi soruşdum, Rövşən nə olub sənə? Dedi, arıqlamışam. Mən düşünürəm ki, siz artıq özünüzə bənzədirsiniz. Get-gedə yanınızdakılar. Hə, Rövşənə dedim. Əvvəl onu arıqlatdım. Hətta. Onlar yadva gəlir də, Rövşən. Əvvəl onu dedim, Rövşən, bax, arıqlamasan, səndən duet oxumayacaq. Bir qədər Rövşən bir həşələn Sədaqət hanım da hər zaman formadadır da, gözəldir. Sədaqətlə də bu günləri gözəl bir duyetimiz olacaq. Eksklüziv sizin verişdə olacaq. Siz nə danışırsınız? Nali xanım, onu deyim ki, həmişə deyirdi ki, mən arıqlayım, bir dənə duyet yazdım. Bak, dediyimi elədi. Həmişə mənə deyirdi ki, gəl bu duyet oxuya. Deydim, ay Sədiş, biraz arıqlayım, sonra da qoy gözəl həvəsinə. Bak, dediyimi də elədim. Bugün eksklüziv Sədaqət xanımla, bacımla sizin verişdə gözəl bir duyetimiz olacaq. Bu göz, qaş, ən çox siz ailədə atanız qonağımız olub. Allah rəhmət eləsin, yeri beşdi olsun. Anaya çox bənzirsiniz, ataya bənzirsiniz. Mən atama çox oxşamıram. Nə atama, nə anama oxşayıram. Bibilərimə, bibilərimə oxşayıram. Biz sədaqətlə bir-birinə çox oxşayırıq. Onda bibilərimiz dünya gözəlləridir. Mən uşaqlıqda həmişə belə baxırdım ona, deyirdim sədaqətə. Deyirdim, ay Allah, bu elə bil mənəmi. Elə şəkilləri olur ki, oxşayırsınız, hə? Baxıram, deyib, bax, tapa bilmirəm, tapa bilmirəm, bax, inan ki, deyirəm, ay Allah, bu mənəm yoxsa sədaqətdir, bu mənəm tapa bilmirəm ki. O qədər o bənzərik var. Yəni, mən o qədər çox oxşadıram. Oxşarınız çox da dinan artıq. Təbii ki, illər öncə siz bir verişə... Onu görəndə özümü görürəm. Bəli, çıxanda sizdən neçə il öncə bir verişə çıxmışdıq. Hamı dedi ki, Mətan xanım, eynisidir. Bir də bir təsəvvür elə ki, Cabbar görüb, təsəvvür Cabbarda da bizdə dostuq da. Bəli. Elə bilib mənəm. Gedib görüşüb ondan, salamlaşıb, danışıblar. Bütün toyu özünə gəlib, deyib, Mətanət niyə mənlə belə soyuq danışdı? Axırda bilib ki, bu Mətanət deyil, səbaqətdir. Cabbar mənim salamlayıram burada. Cabbar mənim həssas insandır. Təbii ki, dərhal orada başlayıb. O dəqiqə belə fikirləşib ki, ay Allah, mən... Bu Mətanət xanım, axırda deyib də sənə sədaqət, necə? Axırda Könül xanım deyib, Könül xanım deyib ki, yox, bu Mətanət deyil, başsızdır sədaqətdir. Təsəvvür elə gör. Mətanət xanım, bir daha xoş gəldiniz verilişimizə. Mən də sənin üçün darıxmışdım, Nani. Qarşılıqlıdır da, əşə, bilirsiniz ki, bizim aramızda bu... Yəni, üzürlü saygına dəfələrlə dəvət eləmsən, gəh burada olmamışam, gəh, nə bilim, başım qarşıq olub. Deməli, qismət bu günəymiş. Bir ürəyimin bir tərəfində qalır ki, ay Allah, nanənin verişini çoxdandır çıxmıram. Həmişə ürəyimin belə bir tərəfində qalır. Çox sağ olun, çox təşəkkür edirəm. Yəni, bil ki, mən səni sevən bir insanam. Çox sağ olun. Sən o sevgiyə də layiq, sən də biz illərin dostuyuq da, dünənin dostu deyilik. Mən bir məsələ var, həmişə biri mənə soruşur ki, Nani, toy necə keçməlidir, necə olur, kimlər gələndə hansı ab-hav olub, bir neçə sənətçimizin, sənətkarın adını çəkirəm, deyirəm ki, o olur. Mütləq o üç nəfər var, onun adını çəkirəm, o deyər, iki nəfərin adını deməyəcəm. Biri Mətanət İskəndərlidir, deyirəm, niyə, deyirəm. Mümkün deyil, o xanımın aurasında bir şey var, içəri ki girir, çünki içdən. Ab-hava dəyişir. Ab-hava necə dəyişir? Elə bilirsən ki, evin bir üzvüdür, gəlib can yandırmağa toyda. Olur, Nani, belə inansan ki, hərdən deyirəm, belə çıxıram da cəmatın içinə də. Baxıram, görəm, ay Allah, mənim üçün, bax, təsəvvür elə ki, əldən gedirlər də. Qadınlar, təsəvvür, biri əlimi öpür, biri gəlb çiynimdən öpür, biri baş, üzümdən öpmürlər, qıymırlar üzümdən öpmək, biri başımdan öpür. Evə gedə-gedə deyirəm, ay, deyirəm, bacıma deyirəm, ay, tərani deyirəm. Bu cəmaat məni niyə belə istəyir görəsən? Amma siz də elə gedir. Nə var? Valla deyirəm, şükürlər olsun Allaha. Sizin ab-havanızda da o var, Mətanət xanım. Sizin o ab-havanızda var.
insan istəyir otursun Mətanət xanımla saatlarca danışsın. Elə bilirsən ki, ailənin bir üzvüsən də belə bir... Bak, mənə elə deyilər. Deyilər siz elə, məndən maşallah. Deyilər ki, bak, bir sən özlərini, bir var ki, indi müğənni kimi insanı sevirlər, o indi hər müğənninin öz sevənləri var da, o başqa. Bir də var ki, səni, mənə bilirlər, sən bizim doğmamızsan. Belə doğmaları kimi sevirlər. Və elə gəlib görüşürlər ki, mənlə, elə bilə bir əziz doğma adamlarıyam. Eyləmə, əni... Çox sağ olsunlar, mən bütün xalqımızın qarşısında baş əyirəm, sevgilərinin qarşısında. Allah o bizi bir-birinə çox görməsin. Xalqın sevgisi olmasa, heç kimi... Bəli, o xalqın sevgisini bizlərə çox görməsin, bizi yaşadan odur. Doğrudan da insanlar bir-birini sevəndə dünya cənnətə dönür də vallahi. Doğrudan da o sevgidən gözəl nə var ki? Bir var həyatda nifrətlə yaşayasan, özüvə də zülümdür, ətrafdakılara da zülümdür. Amma bir də var ki, insanları sevərək yaşayasan. Bundan gözəl nə var ki? Amma sizdə də bir məqam var, dünya boyda səbriniz var. Onu da söyləyim, dünya boyda. Səni ilə elə gözəl söhbətim tutum, Nana xanım. Allah hamd olsun. Mən onu... O qədər gözəl həm söhbətsən ki. Çox sağ ol. O qədər gözəl, valla. Çünki bilirsin, səmimi insansın. Elə bir dələ söz deyirsən, ayala, bu haradan bilir bunu. Haradan da bilirsiniz ki, mən səbirliyəm. Mən bunu müşahidə elədim. Çünki daş olsa, dil açıb danışan məqamlar olur da, yəni. Sağ ol, sağ ol. Məsələn, xanım, ancaq işindədir, çalışır. Mən bilmədim, siz açan əməliyyata girirsə, haçan baxıram, işləyir. Çünki işləyən insanın enerjisi var. Baxmadı, işləyən insan... İnanın, siz elə bir ki, o bir il ikil nə idisə, o belə qəribə idi də buradan, orada belə xəbərin dalıcam, filan. Qəribə bir şey idi də, belə... Özdə ki, həm məşə mən haqlı ola-ola, çox qəribə deyə sədaqət də bilirdim. Həmişə haqlı ola-ola, mən həmişə haqsız duruma düşürəmi. Amma çünki haq belə şeydir ki, gec-tez üzə çıxır da, gec-tez üzə çıxır. Sizi bir də ən çox xilas edəm sizlədir, siz nəmək sevərliyiniz. Siz ədindən artıq çox çalışırsınız. Mətanət xanım bütün uğurları onun işləməkdir. Bəzən onlara deyirlər ki, filan kəsə nə oldu bu qədər? Mən deyirəm, sən xəbərin var, o nə qədər çalışır, nə qədər işləyir. Sən evdə oturub fikir eləyəndə ki, filan kəs qabağa getdi, o adam çalışır. O adam işləyir, hamısı əməyə bağlıdır. Buradan ora, oradan ora. İnan ki, inan mənim üçün o qədər çətindir ki, təsəvvür eləyin ki, mən fikirləşirdim ki, bax, belə şey olmasın, deyirdim, daha ülkərimi də evləndirdim, ülkəri də ərə verdim, daha oturum da nəfəs alaram özüm üçün. İndi də təsəvvür eləyin ki, üçdən kör boşuna baxıram, təsəvvür eləyin ki, bir Allah bilir ki, mənim üçün necə çətindir də üç dənə körpə uşağa baxmaq. Amma sizin kimi cavan nənə, hələ nəticəyə də baxacaq. Hərdən deyirəm ki, ay Allah, üsyan eləməyim də. Yəni, bu da Allahın bir sınağıdır, bir imtihanıdır. Bəlkə də mənim o belə sakit eləyən o Allaha bağlılığımdır. Allaha inanmı. Çünki hər şey mən Allahdan bilirəm. Hər şey. Elə sizi xilas edən də o məqamdır. Əsas məqam odur da. Bəzən deyirsən, çoxlar mənə deyir də, bax, elə təkcə sən yox, bəzilər deyir ki, ay Allah, sən necə səbirlisən, niyə çıxıb bir kəlmə, bir özüvü müdafiə eləmirsən, bir kəlmə danışmırsan. Deyirəm, mən onu çünki gözəl bilirəm ki, bax, danışsan da, o danışanlar var, onlar yenə başqa bir söz tapıb deyəcəklər. Çünki dünyanı dərk eləyən insan, insan adam heç vaxtı, heç kimi qınamır. Çünki heç və heç nə elə belə olmur da. Yəni, bir səbəb olur. Ona görə də ən yaxşısı danışmamaqdır. Hamıya da bunu məsləhət eləyirəm ki, haqqınızda nə danışdılar, nə inədilər, heç vaxtı heç kimə fikir verməyin. Siz öz düz yolunuzu gedin, vicdanlı olun, Allahla olun. Özünüz bilirsiniz ki, vicdanınız təmizdir, günahınız yoxdur, Allah da bilir, bu sizə yetərdir. Yəni, kimin nə danışdığı, nə danışmadığı, bu, onsuz ki, o danışanlar elə danışacaqlar. Kim bilirsə necədir, kim içi necədirsə, həyatı da elə bilir, insanları da elə bilir, tanımadığı, bələd olmadığı şey haqda danışır. Bir məqama toxunum mu? Bir məqama toxunum mu? Onsuz da o danışan insan bilir ki, bu söhbətdə siz də cavab verəcəksinizsə, alacağı nədir? O bilir haradan, necə danışacaq və siz cavab verəcəksinizsə, götürəcəyi nədir?
Hə, o cavab verməyəndən sonra o qalır boşluqda. Ay sağ ol, bax görsən. Aydın məsələdir bu. Yenə də gəlirəm əvvəlki məsələyə. Bu yalnız və yalnız Allah Taala'ya olan bağlılığımızdır. Bir də səbirdir. Başqa da heç nə. Və sən özün biləsən ki, mən düzəm. Mən Allahın kəlamlarını çox belə izləyirəm, oxuyuram. Çox. Bax bir də görsən inanın ki, elə olur ki, bax məni o içimi belə əziyyət verən bir məqam olur. Görürəm, həmin anda Allahdan bir cavab gəldi. Bəli. Bax, məsəl üçün, Allah deyir ki, ey bəndəm deyir, heç vaxtı üsyan etmə də, yəni özünə dərd eləmə. Mən deyir, sənin qarşıva deyir, o pis bəndələrimi çıxardaram. Amma son anda, səni ona əzdirmərəm deyir. Son görə fikir verir. Son anda yəni sənin haqlı olduğu və səni qoymaram, tam əssinlər, axırıva çıxsınlar. Elə bir sual verəcəm sizə. Bir qadın gücü kişidən alsa da yaxşıdır. Allahın hər bir xanıma verdiyi güc ayrıdır. Bir kişidən aldığı güc mütləq olmalıdır. Bu, Allah Taala'nın yaratdığı bir... Amma nə qədər də kişisiz, gücdə ayaqsa dayanan xanımlar var və qürurla, fəxrlə onlar haqqında danışmaq olar. Amma bir də var ki, insanın bir can-qərb dostu olar və söhbəti paylaşmalısan da, paylaşmalısan, nə qədər içində ürəyində çürüdərsən, bunu belə eləsən, buradan belə ola bilər, oradan belə ola bilər, yox, bunu belə eləmə, insanın içində bu söhbəti elə. Var mı elə danışacağınız bir insan ki, ona danışacaqsa, artıq bu da heç faydasızdır. Həmişə, məsəl üçün, atam mənim yanımda olub da, mən həmişə atamla dərdləşirdim. Atam o qədər mənə təsəlli verirdi ki, hər şey danışa bilirdiniz ya? Hər şey mən onunla danışırdım. Çünki atam təkcə bizə ata olmayıb, atalıqdan əlavə bizim dostumuz olub. Hər sözümü, söhbətimi, mən hər sirrimi onunla paylaşırdım, bütün dərdimi. Sonra da ki, qurban olum, atamın balaları, bacılarım, Təranə həmişə yanımdadır, Sədaqət həmişə yanımdadır. Gedirəm, adam kimilə dərdləşir, bacıları ilə. Doğrudan da bacısı olmayan dünyada o insanlar, nə bilim, mən onlar üçün deyirəm, ay Allah, doğrudan hər kəsə Allah bacı qismət eləsin. Çünki nə qədər, bax, mən bunu həmişə deyirəm. Nə qədər pis bacı olsa, nə qədər pis bacı olsa, həmişə deyir, o ətivi yisə də sümeyvi atmır. Çünki bacı da axı, sən hər bir dərdi ona deyə bilirsən, ona dərdləşə bilirsən. Nə qədər olmasa... Amma bu sənət aləmində paylaşacağınız heç kim yoxdur. Yox, olur. Niyə? Mənim sevən dostlarım var. Amma paylaşa bilirsinizmə müəyyən o sizi həyəcanlandıran məqamları? Paylaşıram. Eləncənə insanlar var. Bacı qədər sevdiyim insanlar var mənim həyatımda. Nə gözəl. Düzdür, azdır o insanlar, amma var amma. İllərlə mi onları? İllərlə, hə, illərlə. Sınaqdan keçmiş insanlardır. Yəni ki, mən ona bacılarım qədər onlara inanıram və dərdimi paylaşıram. Nə gözəl. Deyir ki, deyir, nətər deyələr, ağıl-ağıldan üstündür də. Hər ədən bir adam tək nə qədər özündə bir götür-qo eləsə. Bir görsən ki, bacım bir başqa məsləhət eləyir, dostun bir başqa məsləhət eləyir. Axırda adam fikirləşir, bir qərara gəlirsən ki, o belə dedi, o belə dedi. Özüm bir, axırda özüm. Özüm qərara gəlir. Hər yerdə siz özünüzə cavabınızı söyləyərsiniz. Çünki o qədər güclü bir xanımsınız ki, hər halda Azərbaycan səhnəsində, şov-biznesdə bu qədər eyni şöhrətlə başlayasan və gəlib bugün də bu qədər seviləsən, bu da hər insana nəsib olmur. Mətanət xanım, yəqin ki, bunda fərqindəsiniz. Allah Taala sizə o verdiyi o qədər istidat, çoxlar istidatlıdır. Amma o güc, o necə deyim, bilsiniz necə? İstidadlı olmaq başqa bir şeydir, bacarıqlı olmaq tamam başqa bir şeydir. Bunlar hamısı bir-birinə... Allah tərəfindən seçilən insan tam başqa bir şeydir. Yox, o bilirsiniz necə. Mətanət xanım yalnız və yalnız öz gücü ilə həyatda. O bacıya da dəstəkdir, evlada da dəstəkdir, nəvəyə də dəstəkdir, yalnız lazım gəlsə sənət aləmdədir, sizə də məsələn dəstəkdir, qardaşınız da var. Bəli, biz dörd bacı, biz bir qardaşıq, qardaşım. Xəstədir. Allah şəfa versən, yastığı yüngül olsun. Dializ xəstəsidir, həm də ağır şəkərdir, bir dənə qardaşım var, nə bilim. Allah ona şəfa versin. Nəcə belə... Baxmadı da özünə, o şəkər olanda baxmadı özünə. Elə biz dedik, ay Hüseyin ağadır da Hüseyin ağadır. Ay Hüseyin ağa, ay Hüseyin ağa, dərmanları vaxtında iki dənə dərmandır, bir təzik dərmanı, bir şəkər dərmanı. İçmədi, baxmadı özünə, axırda gətirdi, çıxartdı. Amma siz o qardaş mahnısını elə öz qardaşınız üçün oxumusunuz. O qədər doğma oxumusunuz ki, o mahnını, o qədər... Mən ümumiyyətlə, bütün atamın balalarını, hamısını, mən evdə ilk evladamda, atamın balalarını, hamısını, birinin ayağına bir dənə daş deyəndə mənim ürəyim göynəyir o dəqiqə ki. Bir qanıq, bir canıq da. Adam da bacısını, qardaşını sevməyən insan da nəyə lazımdır? İnsan deyil ki o. Tamamilə doğrudur.
Biz şimdi kısa reklam fasiləsinə ayrılırıq. Devam edəcəyik. Verilişin sponsoru Reproduktiv Sağlamlıq Mərkəzi. Sən ana olacaqsan. Verilişin sponsoru Reproduktiv Sağlamlıq Mərkəzi. Sən ana olacaqsan. Kimisini güldürürsen, genç yaşlarda öldürürsen, ölüme çare kıl ey dünya. Yalan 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 dünya, bu dünya yalan dünya, yalan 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 dünya, bu dünya yalan dünya, yalan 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 dünya. Mecnun Leyli'ye vurulmuş, Kerem Esli'ye kulamış, Ferhat Şirin'e yorulmuş. Beni de yarma yaz ey dünya, bu dünya yalan dünya, yalan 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 dünya, bu dünya yalan dünya, yalan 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 dünya. Yalan dünya, yalan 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 dünya. Nəğməydi. Bu eksklusiv olaraq hörmət tamaşaçılarına söyləyək ki, ilk dəfə olaraq günün sədasında, indi hal-hazırda səsləndə bilirəm ki... Sədaqətin fikridir. Daha. Sədaqət xanım özü mənə bunu təklif elədi. Mən də dedim, hə, bunu oxuyarıq. Yəni, aranjmanın da hamısını özə eləyib. Ən gözəldəki, ən gözəldəki kasıbların əlindən tutdun, yəni çox gözəldir. Mətan xanım fikridir, deyə səhvləmirəmsə. O söz orada yox idi. Allah hamıya kömək olsun. Amin, amin. Sədaqət xanım, mən həmişə Mətanət xanım gələndə sizin haqqınızda az danışırıq. Amma təbii ki, bu böyük bir məsuliyyətdir. İnsan həyatında belə bir sənətkar var ailədə və artıq oxuyanda da diqqət eləməlisən ki, nə gəldi oxuya bilmərsən. Mütləq özün üzərində, öz üzərində olan nəzarətin iki qat daha çox olur. Ümumiyyət, əlbəttə ki, elə, yəni bir var səhnədə tək olasan, bir də var ki, sənin qabağında böyük bir sənətkar var. Hər addımına fikir verməlisən, hər mahnı seçiminə fikir verməlisən, davranışına, geyiminə, oturuşuna, duruşuna. Yəni ki, elə bir o öndə gedir və onun arxasında da elə bil sən dayanırsan ki, o nə edir, onun hərəkətlərinə fikir verirsən, onun o örnəkdir də. Ümumiyyətlə, hər insanın örnəyi var, mənim örnəyim də bacımdır və hər insanın idealı var, mənim idealım da bacımdır. Ümumiyyətlə, sizə qarşı olan münasibət biri biləndə, biri bilməyəndə ki, aha, Mətanət bacısısa, Mətanət xan bacısısa. Ümumiyyətlə, onun bacısı olmaq mənə çox kömək edib. Çünki mən elə çıxanda ilk oxumağa,
ilk növbədə görünüşümüz. Görünüşümüz çox cəlb elədi insanları ki, Mətanət xanım bacısı necə də eyni özünə oxşayır. Onda mənim saçlarım sarı idi, ümumiyyətlə heç seçmirdilər. Doğru, siz saçınızın rəngini dəyişmişsiniz. Rəngini dəyişmişəm. Deyirəm, necə? Hə, rəngini dəyişmişəm. Doğma saçıdır. Özə. Var da burada mikrofon, hə? Var elə. Yox. Var burada. Hə, var. Yəni amma mən doğma saçının rəngi dəyişdim. Sonra öz rəngimə qayıtdım da, amma saçım sarı olanda ümumiyyətlə seçmirdilər də. Yəni çox səhv salırdılar. Yəni elə məclislər olurdu ki, bütün məclis boyu Mətanət xanım, Mətanət xanım deyiblər. Mən də pərt eləməmişəm, amma məclis qutarandan sonra demişəm ki, çox sağ olun, təşəkkür edirəm hər şeyə görə, amma mən Mətanət xanım deyiləm. Amma bir məqam var da, insan o bir nəfər o belə deyək də həyəcan bonusunu xərcləyibsə bir insan artıq ona, buna onu çox da yükləmək olmaz, nə məqnada. Artıq Mətanət xanımın onsuz da kifayət qədər özü haqqında informasiyası internet saytlarında var filan. Həyatınızda hər hansı bir məqam olanda, xoşa gəlməz bir məqam olanda, insan təbii ki, ailə üzvləri ilə paylaşır, amma baxır da indi, fərqlidir insanlar. Elə insan da var ki, paylaşmır, içində saxlayır, deyir, həyəcanlandırmayayım. Var elə insanlar. Yox, yəni elə anlarımız olur ki, məsələn, mən hər bir insanın da həyatında çətinliklər olur. Məsələn, gedirəm yanına, deyirəm, yaxud zəng eləyirəm, deyirəm belə. Bu insan elə bir ki, böyük bir psixoloqdur da. Sözləri ilə, elə sözlər danışır, deyirsən, mən görəsən nəyə görə buna zəng eləmişdim. O dərdi unudursan. Çox insanı belə çox sakitləşdirir də. Həyatı elə başa salır sənə ki, deyirsən, doğrudan da hər şey boşdur. Doğrudan da hər şey boş vermək lazımdır. Onun o səbri doğrudan insana kömək edir. Bu könül məsələlərini paylaşmaqda böyük bacı ilə paylaşmaq olur, yoxsa ki, mən bilmirəm də bu necə olur? Könül məsələlərini, yox, bir az elə pərdə var. Pərdə var. Pərdə var. Bir az elə şeylərdə. Çünki bizim ailələrdə adətən bu... Ümumiyyətlə, mənim anamla da, mənim bacılarımla da, bizim həmişə aramızda pərdə olub. Həmişə. Mən ümumiyyətlə xoşlamıram belə anam, bacın yanında belə hər şeyi danışasam. Pərdə var aramızda. Yəni, o həya abır var. O, heç vaxtı. Mətanət xanım, öz qızınızla da mı o pərdə ilə oldu, yoxsa? Qızımla da elə ki. Qızımla da. Sən o elə bir irsən keçirək adama. Bəli, mütləqi. Mən nənələrimdə ki, elə olub. Heç çoğun dəyişim, bəli. Mən sizə bir dənə söz deyim. Bir də görsən, mən görəm, heç bax, belə anabalı otururlar, nə ev şey danışırlar. İnanın ki, bax, Nanə xanım, ətimi yeyirəm, onda mən. Heç sevmirəm elə şeyi. Şahiyyəndir, məndə olub belə bir hadisə də olub ki, məsəl üçün, heç o könül məsələsi deyil, adi bir həyatı məsələdir. Artıq, amma uşaq hələ böyüməyibdə, o məqama çatmıyor, bu söhbətlər dinləsin, qulaq eşidir. Nanə xanım, demək belə şey çıxmasın, bu vaxta qədər mən üzr istəyirəm, de üzr istəyirəm. Mən anamın yanında mən patarımı çıxartmamışam, heç vaxtı. Bəli, bəli. Heç qızımın yanında da. Bəli. Heç qızım da, görürsən ki, o bilir ki, mən belə sıxılıram, o da mənim yanında heç vaxtı. Belə paltarın dəyişməz, belə çıpa olmaz. Bu, Azərbaycan ailələrinin xas bir xüsusiyyətidir. O içimizdən gəlir, özümüzdən asıl deyil, valla. Mən düşünürəm ki, əksər Azərbaycan ailələrində bu belədir. Çox gözəl bir... Çox gözəl bir şeydir o, çox gözəl. Çox, həddindən artıq. Mən də onun tərəfdarıyam. Rövşən, bilirəm ki, bugün sizdə bir duetiniz olacaq. Biz əli danışacaq, Mətanət xanımın aid sujetimiz də olacaq. Siz indi, Mətanət xanımın gəl sinifanızı eşidək bir dənə, çoxdan da eşitmirik sizi. Mən bütün anlarınızı bilirəm ki, əzbər bilirəm də. Bu, necə deyərlər, məni tanıyandan mən bilirəm ki, mən mahnılarımı çox sevirsəm. Həddindən artıq, yəni. Mən təşəkkür eləyirəm ki, mənim, bax, sizin kimi bir mahnılarımın dinləyicisi var, sevəni var. Mən sizə təşəkkür eləyirəm. Belə bu cür zövqülü xanım. Mətanət xanım, bilirsiniz, bu aparıcılıqla bağlı deyildi. Yəni, mən televiziyada çalışmasaydım, həkim işlədiyim dövrdə sizin bir müddət vardı, bir kanal var idi. Orada yeni-yeni klipləriniz çıxmağa başlamışdı. Və demək olar ki, əksər bizim indi bildiyimiz kliplər orada. Sonra təbii ki, ATV-nin çox böyük əmək zəhməti var məşhurların ümumiyyətlə yaradıcılığında. Bu nə verilişlər, nə magazinlər, nə qədər işlər görülüb, onu da unuduruq artıq. Amma arxivdə nələr? Nələr var, nələr? Çox işlər görülüb, həddindən artıq. Siz öz sayənizdə, biz öz sayəmizdə vicdanla çalışmışıq. Və Mətanət İskəndərli seçilmişlərdəndir. Mətanət İskəndərlinin səsində olan özünüzə məxsus bir avazınız var. Onu
təkrar və yaxud da ki, siz Barış Manço'nun mahnısını belə oxuyanda o yanğınla, səsinizdəki olan o yanğınla unutma ki, dünya fani. Bəlkə elə onu oxuyayım. Hə, ay Allah, mən o radyoda bilirsiniz. Sağ ol ki, inan ki, mən bu verişə gələndə Nanə xanım, repertuar üçün həmişə ən çətin şey, bax, baxmayaraq ki, məsəl üçün də, bax, 700-ə yaxın mahnım var, hələ də yazdırıram da, çoxlarını heç hələ eşitməyiblər, qalıb elə, nə bilim, bu da mənim, nə bilim, o sənətimiz sevgidəndir, nədəndir, doymuram da mahnı yazdırmaqdan. Çox gözəl bir şey. Elə bütün günü mahnı yazdıram elə. Bir də Mətən xanım xoşbəxt sənətkardır ki, Mətən xanım mahnıları talihi gəlir Mətən xanımı tapır. Mən həqiqətən elə gözəl mahnılar var ki, deyirəm Mətən xanım, bunu nə vaxt oxuyursunuz? Bunu nə hadisə olub ki, bu mahnını belə yanğınla oxuyursunuz, elə bir bu mahnını siz yaşayırsınız. Bir dənə məqam olub, Rövşən, yaxşı yadıma saldın, Ulduz oğlum verilişini çəkirik. Məsələn xanıma dedim ki, Mətən belə veriliş olacaq, öncədən dayandıq, dedim ki... Bütün ölkə verilişdən danışırdı. Veriliş nə verilişiydi? Deyiləsi deyildi, bəni. Hörmət tamaşaçı da reytingdə birinci idi o veriliş, yeri gəlmiş ki, onu da söyləyim. Və... Sizi göstərəmişə reytingdə, maşallah, birinci olubəmişə. Çox sağ olun, teşəkkür edirəm, çox sağ olun. Və Mətənət xanıma dedim ki, Mətənət xanım, o mahnını necə oxumusunuz? Hörmət tamaşaçı da birazdan deyəcəm, hansı mahnımdan gedir söhbət. Mətənət xanım başladı zümzümə eləmə, hələ veriliş heç başlamayıb. İndi veriliş heç başlamayıb, tezə makyaj, gözəl görüntü. Mətənət xanım gözündən yaş gələ-gələ o mahnını oxuyur. Sən necə yadma saldın, dedi o mahnını. Birazdan deyəcəm, hansı mahnını. Bu həmişə verişə gələndə mən deyirəm, ay Allah, nə oxuyum, nə oxuyacam, nə oxuyacam. Bilsən, mahnı çox olanda da adam seçə bilmir. Batırsan, o ki, paltarın çox olur, bilmirsən, hansı qiynədə nə, paltar tapa bilmirsən, həmən şeydir, baba da. Amma sizin verişə gələndə mənə elə köpək eləyirsiniz ki, belə yax kimi gedir, mahnıları bir-bir yadıma salırsınız. Mən də yadımdan çıxan mahnıları mənim yadıma salırsınız, oxuyuram. Mən sizin ifalarınızı Nanəldə də bu illər ərzində oxuturdum gənc xanəndələrə, gənc ifaçılara, bilirsiniz bunu. Axtarma mənini Kamiləyə oxuturdum. Aaa, nə yaxşı? Bir çox nəğmələri oxuturmuşam. Amma təbii ki, imzalı oxuyan o sənətkarlardansınız ki, oxuduğunuz mahnıların altına öz imzanızı atırsınız və... Sağlıq olar inşallah, elə bir vaxt gələr ki, mənim də haqqımda bir dənə özünüz xüsusi bir dənə veriş eləyərsiniz. Mütləq, mənə həsr eləyərsiniz. Biz hazırıq. Biz sizi gözləyirik ki, mütləq. Nanəlidə. Biz sizi gözləyirik. Mütləq, Allah qoysa. Eləyək onu. Həmişə ora çağırırdınız, mən də gəlirdim. Oxuyumusunuz. Sənətkarları dəvət eləyirdiniz. Ay Allah, bir gündə mənə həsr eləsin. İnşallah. Nə gözəl. Sağlıq olsun. İndi bu mahnını işləyək, sonra biz sizin hansı mahnınızı istəyəcəm. O mahnı klip də çəkmişsiniz, qatarda gedir sizi. Oy, qolların beşi olsun. Oy, sənə qurban olun. Birazdan onu da işləyək. Çox sağ ol ki, bu mahnılarımı yaşadırsan. Gəlin. We'll be right back.
Verilişin sponsoru Reproduktiv Sağlamlıq Mərkəzi. Sən ana olacaqsan. Verilişin sponsoru Reproduktiv Sağlamlıq Mərkəzi. Sən ana olacaqsan. Elə nəğmələr var ki, onlar da mənim radio həyatımı xatırladır. O ikinci sən o günlər düşdü yadıma. İnanın ki, o ikinci kupletdən sonra orada bir dənə yer vardı. Ancaq o ifasız musiqi. Orada biz mütləq 106 ifam. 106 ifam. 106 ifam. O loqana səsləndirirdik. Yəni bu nəğmələrdəndir. Bunu təsəvvür elə ki, bu mahnını bu günləri bax oxuyub bütün nə düşünürdüm ey baba bayaqdan xəyalımdan. Deyirəm ki, nə ağır günlər keçirdik də biz bu pandemiyada. Nə qədər şəhidlər verdik biz. İnan ki, belə oxuduqca kövrəlirdim. Deyirəm, biz sizi heç bir zaman unutmayacaq. Nə qədər itkilərimiz oldu bizim. Elə oxuduqca elə o sözlər onu deyir ki, biz sizi heç bir zaman unutmayacaq. Hərdən deyirəm ki, ay Nanə xanım, bu insanlar niyə bir-birini incidirlər? Niyə belə incidirlər? Onsuz ki, dünya zülümdür, əzablıdır, əziyyətdir, hamımızın əziyyətimiz var, hamımız əziyyət çəkirik, hamımız insanıq. Sonunda da ölüm və ayrılıq var. Bax, bu insanlar niyə bir-birini bu qədər incidirlər? Bax, mən həmişə bax, insanları o qədər sevmişəm ki, o qədər sevmişəm. Və həmişə də istəmişəm ki, həmişə hamı yaxşı yaşasın, bütün ətrafım xoşbəxt yaşasın. Həmişə bunu istəmişəm. Bir dənə əziyyət çəkən adam görəndə inan ki, mən özümə gələ bilmirəm. Mədət xanım, insanlar fərqli nəfslə dünyaya gəlirlər. Siz hamısını eyni qəbul edə bilməzsiniz. Çünki insanların nəfsləri fərqlidir. Siz deyirsiniz ki, mən hamını istəyirəm ki, yaxşı olsun. Hamı istəmir bəlkə, hamı da hər şey yaxşı olsun. Bəlkə həsəd hissi olur. Mən həmişə deyirəm ki, və yaxud sevgidən danışdınız. Deyirlər, gözəllik dünyanı xilas edəcək. Bəli, gözəllik gözəl bir şeydir. Dünyanı xilas edən yalnız sevgidir. Bəli, sevgi, kimə sevgi göstərsən, göstər o sevgini. Mən də hər dəfə belə bir sözləri ülkərdirəm. Sada Ülkür belə Ülkərin yanında deyir. Salam verir, əzizim. Canım mənim, Ülkərdə balam mənim. Bayaq sadaqət deyir ki, mətanət psixoloq. Hər dəfə mənim bir dənə sözlərim olur. Bir ara bir dənə belə deviz eləmişdim, deyirdim ki, ölümdən və sevgidən başqa bu dünyada hər şey yalandır. Ölümdən və sevgidən başqa. Sonra elə baxırdım, orada gördüm ki, elə bunu dahilər də deyib. Amma axır vaxtlar sevgi də qalsın bir tərəfə. O təsəvvür elə ki, ölümdən başqa bu dünyada hər şey yalandır. Çünki axırı ölümdür də. Ay insan, sən bilirsən ki, sən axırın ölümdür. Niyə bu? Nə özü və dərd elə, nə başqalarını incid. Axırı bu ölümdür də. Sər-sər deyəcək, lanı bu nədir? Sər-sər ölümdür! Qaydın! Biz ölüm ətəyəm, ala, bir manağın səbət edəcək. Mənim üçün. Mənim üçün o, mən o müqəddəs ilahi sevgidən danışmıram. Bildin də, Arifə bir işarə kifayətdir. Səni sevəni sev. Ancaq səni sevəni. Allahı sev. Səni sevənləri sev. Mən buna bir misal gətirmək istəyirəm. Qadın böyük bir, gözəl bir varlıqdır. Allah talanın yerinə bəxş etdiyi ən gözəl varlıqdır. Və mən düşünürəm ki, hər kişi bir qadına sahibləməyə layiq deyil. Ona layiq olmaq lazımdır. Yəni, hər kişi layiqdirmi bir qadının yanında olsun? Yox. Layiq olanlar var, layiq olmayanlar var. Amma həyatın qanunu elədir ki, İndi o qədər layiq olmayanlar, yaxşı xanımlar qismət olur ki... Mən bir dənə bir söz, neçə illər bundan qabaq bir söz eşitmişdim. Deyir, bir quş var, deyir. Ömür boyu oxuyur ki, yaxşıya pis, yaxşıya pis, yaxşıya pis. Həmişə belə oxuyur. 100 ildən bir dəfə oxuyar ki, yaxşıya yaxşı. Yəni ki, yaxşıya həmişə pis qismət olur. 100 ildən bir oxuyar o quş ki, yaxşıya yaxşı. Gör, nə deməkdir bu? Bu rəvayətdir, belə bir. Belə bir rəvayət var ki, həmişə yaxşının qabağına həmişə pis çıxır. Bu, həyatın qanunudur. Bilmirəm, bu Allahın sınağıdır yəqin ki, ki, görüm bəndəm, axı, ikisi də yaxşı olsa necə onu sınaya bilər? Burada bir məntiq var, ha. İkisi də yaxşı olsa, yaxşı-yaxşının qabağına çıxsa, bəs Allahın sınağı harada qaldı? Bəs Allah bizi sınaq üçün göndərir, baxı, bu dünyaya. Ya iki yaxşı bir yerə çıxsa, öyle bu qədər bu haqsızlıqlar olmaz,
bu boyda müharibələr olmaz. Mətəxan, həmişə sizinlə vaxtı danışmışıq, amma heç bu sualı sizə söyləməmişəm. Yəni, yaxşıla danışdınız da. Olub mu belə yanınızdakı insan demişsiniz ki, sən yaxşısan, mənim yanımda oturmağa layiqsən. Sən yaxşısan, gönül məsələsindən gedirə söhbət. Olub belə bir şey ki, o yaxşıdır da, yaxşı yox, olduq. Yox, aydındır. Yox, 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 heç vaxt. Niyə əvvəlin? Ona görə də elə... Yəni, nəysə, elə, vallahi elə tək qalmaq yaxşıdır. Vallahi tək. Yox, təklik yaxşıdır. Tək deyəndə ki, tək deyil, təklik deyil. Mən birində bir xanım kimi. Əksinə, bir var ki, yanında kimsə var, yanında kimsə var. Amma dünyanın tək tənhasısan, o qədər var insan. O adamı yandırır, tökür. Amma mən belə göstərdim ki, güya təkəm, amma mən belə elə gözəl, elə xoşbəxt hiss edirəm ki, özümü. Amma əvvəllər özümü xoşbəxt hiss eləmirdim. İndi tək olduğuma görə, bildiniz də gönül məsələsindən gedir söhbət. Çünki var olduğu zaman... Var olduğu zaman mən özümü dünyanın tək tənhası sanırdım, dünyanın ən bədbəxti sanırdım özümü. Çünki... Bildiniz necə? Amma indi tək olduğuma görə, tək deyiləmək, qurbanım Allaha, yanımda mənim sevənlərim, balalarım, mən onlar üçün yaşayıram, ondan sonra məni sevənlər. Amma o gönül məsələsində təkəm, amma dünyanın indi ən xoşbəxti sanıram özümü. Bax, həqiqət budur ya. Amma bəzən də xanımlarda elə olur ki, onları bir nəfər o qədər çox sevir ki, daha sonra kim sevərsə az görünür gözünə. Başınıza gəlib belə bir şey. Yəni, o qədər sevilir ki, bir nəfər tərəfindən. Sonra kim... Mən valla, mən elə şey görməmişəm. O, indi o qadınlardan soruşmaq lazımdır. Mən elə şey görməmişəm. Amma bəzi, məsələn, var da belə xanımlar ki, ay, vay, təkəm mən, özlərini elə bədbəxt sayırlar. Yəni, həyatımda heç kim yoxdur, təkəm özlərini bədbəxt sayırlar. Amma inan ki, ən gözəl xoşbəxtlik, o yanında ki, o qədirsiz varsa, o sənin sevgiyə layiq deyilsə, o yəni, bilsən sevgi, bilsən nədir? Sevgini belə çox adamlar çox yerlərə yozur. Sevgi, o insan, o sevgiyə insan adam olmalıdır. Təpədən dırnağa insan adam olmalıdır. Gözəl insan olmalıdır. O Peyğəmbərin bir sözü var ya, deyir ki, gözəldən 40 günə doya bilərsən. Gözəl, gözəl, hər bir gözəldən. Dünya gözəl olsun. 40 günə doya bilərsən. Amma gözəl insanla 40 ilə də, 100 ilə də doya bilməzsən. Bilsən, İnsan adam olmalıdır. Birinci, bax, sevgi budur. Elə bir insana sən bağlana bilərsən, elə bir insanı sevə bilərsən ki, o əsl insan olsun. Dayı, belə yarı yaraşığı yox daha. Və yaxud onun, nə bilim, puluna, varına, belə bunlar sevgi deyil. Birinci, insanın özünü sevməlisən. Ya sevən necə bəlli etməlidir ki sevgisini? Məsələn, necə Mətanət İskəndəri sevilsə bilər ki, bu tam... Necə sevgisini bəlli eləməlidir? Necə tam sevgi olacaq da? Necə? Bilməlisən ki, bu insan həqiqətən sənin üçün yanı yanır. Sənin çətin günündə sənin yanındadır. Xoşad günündə sənən, həqiqətən sənən sevinir. Bir dərdin olanda o da sevinir. İnsan sevgi budur da. Təsəvvür edir ki, hə, mən səni sevirəm, sənin üçün ölürəm, amma bir çətini dara düşəndə heç mən səni tanımıram. Bu sevgidir. Yəni ki, bir dənə mən sənə əlimi sənə uzatmıram. Bu sevgidir mi? Əlbəttə yox. Burada sevgidən heç nə yoxdur. Mənim üçün, yəni, sevən insan sənin belə dar günündə, sənin bir damla göz yaşına qıymamalı deyə, səni sevən insan, sənə əziyyət verməməlidir. Sənin əlin içində belə elə əsməlidir ki, sənin üstündə ki, sən o üçün əzizsən axı. O səni hər an itirməkdən qoxmalıdır. Amandır bu, mən bu, çünki axı təklik Allaha məxsusdur. Axı, Allah da o bir-birini təmiz hisslə, təmiz müqəddəs hisslə, təmiz hisslə sevənləri Allah da sevir. Mən bir şey... Ki, o hissləri bizə Allah verir də. Bundan sonra şansı varmı kiminsə görəsən Mətanət İskəndərlinin rəyini fəth etməyə? Yox, sizə qurban olun. Mən, bilirsən necədir, məndə belədir ki, mənim az yaşım yoxdur, başımda nələr çəkib həyatda. Amma bir də verilişimizdə bir nəfər var idi, dəqiq yadımda deyir, amma sənətkarlardan biridir, çox da yaşda sizdən də, sizdən maşallah elə bir böyük yaşınız yoxdur, amma belə xüsusən də sizdən çox-çox yaşlı bir insan idi. Dedim ki, bu yaşda sevgi olur, var, dedi nanə elə bu yaşda sevgi olur. Hərən bilsən, hərənin bir hissiyatı var da, hərənin bir cürünə həyatı dərk eləməyi, həyatda başı nələr çəkir, axırda bir sonra
xoşbəxtliyini bilir ki, bu mən, bu mən bu cür xoşbəxtəm. Bax, yəni mən bu cür xoşbəxtəm. Mən Allah'a yalvardım ki, mən Allah'a yalvardım ki, məndən o hissi al. Rövşən var ha. Rövşən məni, bax mən bilirəm. O məni təmənnasız sevir. Bir insan kimi. Bir doğması kimi. Mən onu bax bilirəm. Niyə görə? Bax, gör neçə illərdir Rövşən biz bir yerdə 25 il deyir, zarafat deyil. Bir yiğidin ömrüdür. O O məni təmənnasız, mən də onu təmənnasız. Bir insan kimi bağlanmışıq bir-birinə. O mənim bir evladım kimi. Bax, o məni anası kimi sevir. Mən də onu öz evladım kimi. Mən onu Kərimdən ayırmıram. Mən Rövşəni sizin sayənizdə tanımışam. Rövşən, bəli, sizinlə bərabər efirlərə çox çıxıb bizdə və sizin təkidinizlə, xahişinizlə sonra təbii ki tanımışıq. Özü çox dəyərli bir insandır, təbii ki. Çox dəyərli, çox belə vəfalı, dəyərli, belə ailə canlı. O insan ki ana qədri bilir ha. Valideyn qədri bilir ha. O insan ən gözəl insandır. Bax, o cür ana canlıdır, o cür valideyn canlıdır, ailə canlıdır. İki dənə də evladı var, bir evladın da adını Mətanət deyir. Haa, görün sevgi, artıq əbədiləşdirmişsən sən bunu. Təsəvvür, nə qaynanasının adını qoyubdur, nə anasının mənim adımı verib öz evladım. Mən özüm, birinci dəfə mənə deyəndə mən ağladım, dedim, nə Rövşən? Evlad, ilk evladın adını Mətanət qoymuşsan, dedi, bəli, anacan, mən sənə görə qoymuşam. Allah saxlasın, Rövşən. Can, balamdır mənim. Bu günə Peterə gedirsiniz, sizə yaxşı yol arzuluyuruq və Peteri çox sevirəm, nənədini artıq ən sevdiyim şəhərlərdən biridir. Bu verişdən çıxan kimi, Rövşən bu verişdən çıxan kimi birbaş Peterə gelir konsert verməyə. Mən ansamblundan nazirimizin xətlindəndir və Rəşad Yusubovun təşəbbüsü ilə Göygöl Ansamın bədii rəhbəri Sahil Quliyev, baletmeysir Sənan Cavadov, rəqs qrupundan zaten möhtəşəm bir konsertə gəlir. Əminəm ki, çox gözəl keçəcək. Orada yaşayan Azərbaycanlarımız da salam buyuruq, gözəl insanları salam buyuruq. O qədər çalışqandır. Gecə gündüz bu adam o qədər, bax, gecə saat 3-də toydan gəlir. Mən çox vaxtıya burada qalıram da. Gecə saat 3-də toydan gəlir bu adam, 4-də yatır, səhər tezdən 7-də bu filarmoniyada məşqdə olmalıdır. Təsəvvür elə. 7-də durur, uşaqları aparır baxçaya, məktəbə, sonra gedir filarmoniya. Hərdən deyirəm ki, ay Rövşən, nə olar, bir gün getmə, nə dincəl də. İndi özü bir cavab versin, niyə elə eləyirsən, ay Rövşən. Bir gün. Yox, işləmək yaxşı idi, yəni qaçmaq. Bəyək çox gözəl vurğuladı Nailə xanım ki, yəni ki, Mətan xanım o insan çalışır. O insan çox iş görür. İnsan çalışdıqca Allah onun bütün qapıları açar. Ona görə çalışmaq lazımdır. Mütləq, mütləq. Çalışmaq lazımdır. Eşidək üçün duetinizi. Hansını oxuyaq Rövşən? Kimdir bu? Nə gözəl. Bu yaxınlarda da belə bir musiqi çarxı düzəltmişik. Gözəl alınıb. Mən işmişəm mahnını. Orada da elə paltardayam. İlk dəfəndisiniz işinim, bəli, bəli. İşitməm sən. Bu paltar çox işin yaraşır əsir. Bu paltardan xoşum gəlir mənim. Gözəl aşağı-aşağıdır, amma çox gözəldir. Gözəl günün ol. Sənin gözlərin gözəldir, ey sənin gözlərin. Bu saçlamız paltar olub. Buyurun. Kimdir bu, kimdir bu, nə gözəl oğlandı bu, qəlbimdəki yardı bu. Kimdir bu, kimdir bu, xanım xatın yardı bu, əcəb gözəl candı bu. Sual bütün gün dolanıram. Mən qəfil aşıq oldum, gözlərimə inanmıram. Havan suyum tək odur, onsuz nəfəs alamıram. Məni eşqə salıbdır, şirin dilli bir oğlan. Kaş mənim yarım ola, belə bir gözəl oğlan. Kimdir bu, kimdir bu, nə gözəl xanım. Kimdir bu, nə gözəl oğlandı bu, qəlbimdəki yardı bu. Kimdir bu, kimdir bu, eşqimi sultanıdır, əcəb gözəl yardı bu. Baksa mən onu xoşbəxt
Teşekkür ederim. Çok sağ olun. Teşekkürler. Hörmətli tamaşaçılar, mən istərdim ki sponsorumuz haqqında danışım. Sponsorumuz Reproduktiv Sağlamlıq Mərkəzi və uzman doktor Öndər Tulum bacı. Sən ana olacaqsan, bu Reproduktiv Sağlamlıq Mərkəzinin şüarıdır. Və sonsuzluqdan əziyyət çəkən, əminəm ki, bizi izləyən bir çox tamaşaçılarımız, artıq Öndər bəy haqqında hər dəfə mən danışıram, amma ola bilər yanınızda sonsuzluqdan əziyyət çəkən insanlar var. Rövşən Gəncədən gəlib. Öndər bəy hər ay 2 dəfə Gəncədə olur və bilirəm Gəncə və Gəncə ətrafı da nə qədər belə deyək də orada şəhərlər varsa, orada Öndər bəyə müraciət edə bilər. Burada isə Azərbaycanda 051-970-4050 nömrəsinə müraciət edin. Sonuncu dəfə Öndər bəy Gəncədə olanda Şəmkirdən bir şəhid anası müraciət eləyibmiş Öndər bəyə. Biz onu göstərdik və həmin o, Allah qəni-qəni bütün şəhidlərimizə rəhmət eləsin, o gözəl ananın bu yaxınlarda 2 övladı olacaq. İkiz övladı dünyaya gələcək və iki oğlu da torpaqlarımızın azadlığı uğrunda şəhid olubdu. Və bir görün ki, bir ailəyə nə qədər böyük bir sevinç bəxş olunub. Bu da təbii ki, Öndər bəyin təcrübəsi və Allah Taalanın izni ilə mütləq ki. 051-970-4050 nömrəsi ilə əlaqə saxlayın. Biz qısa reklam fasiləsinə bağlanıb, reklam fasiləsindən sonra davam edəcək. Verilişin sponsoru, Reproduktiv Sağlamlıq Mərkəzi. Sən ana olacaqsan. Verilişin sponsoru, Reproduktiv Sağlamlıq Mərkəzi. Sən ana olacaqsan.
mahnının sədalarıyla günüm keçəcək. Bilirəm də qalacaq yaddaşımda bu mahnı. Çox-çox təşəkkür edirəm. Hörmətli tamaşaçılar, təkidlə bu mahnını bayaqdan Mətanət xanıma deyirəm ki, Mətanət xanım bu mahnını oxuyun, çünki çox darıxmışdım bu mahnınız üçün. Çox sağ ol. Baxaq sujetə, Mətanət xanıma ait sujetimiz var. Gecədə, süpədə yolunu gözlədim, onu yaxıb sinəmə qəlbimi közlədim, yanlarım tanrıda, yalnız səni istədim. Bu qüssəyə mən dözə bilmədim. Onun səsində elə bir yanğı var ki, insanın beyninə həkk olur, damarlarında axır, ürəyində döyünür. Sən elə ağlattın, kör oldu gözüm, çətin biri də gülsün. Sözlərinin hər kəlməsi qəlbimdə nalə çəkib kaman kimi sızladı. Bir canlı qayıt layla çalda get, bızımıq köləmi oxşa alda get. Sözləyə gərəkdir başına dönüm, təkcə gözlərinlə sevirəm desən. Qəlbimin içində oxuduğu mahnılarla tamaşaçısının, sevənlərinin hər biri ilə söhbət edir. Dərdini, sevincini paylaşır o. Səninlə gündən çətin olacaq. Mən səni sevərək tərk edəcəyəm. Yanasızam, yoxdur könüləm acı. Taleyimə söylə necə əmacı. Toxunmayın siz mənə deyir, gecələr nəğmə olmaq istəyir. Nəğmə olub gecələr, sənə lay lay çalaydım, dönüb yuxum olaydım, olaydım. Dünyanın ona verdiyi özü boyda dərdi qərinələr keçsə də danışmayacağam. Dərdim etibarlı gözlərimdən yaş olub süzüləcək, amma susacağam deyir. Müğənni bugünkü sədamıza öz yoluyla, ifasıyla seçilməyi bacaran bacısı Sədaqət İskəndərli. Tanrı yaratmış səni, böyle ucaltmış səni, Tanrıya qurban olub, bəşər yaratmış səni. Və bir sıra mahnıları duet oxuduğu istedadlı müğənni Rövşən Məmmədovla gəlib. İnşallah. Uzun zamandır səhnəmizdə özünə layiqincə böyük yer tutan Respublikanın əməkdar artisti Mətanət İskəndərli bizi sevgidən yaranan dünya qurmağa çağırır. Çünki mənim adım eşqdir deyir. Çox sağ olun. Siz layiqsiz, bundan da gözəl. Çox sağ olun. Həmişə Nanə xanım, mən sizin halal olsun, halal olsun sizə və sizin komandaya halal olsun. Çox belə yüksək səviyyədə. Elə adamın ürəyindən tikan çıxardırsınız. Sizin o qədər verişləriniz olub ki, sizdən... Belə baxanda özümdən sonra xoşum gəlir. Sizin verişə baxanda özümdən xoşum gəlir.
Mətanət xanım, bir sujetin içində neçə dəyişən mətanət gördünüz? Nə qədər dəyişmişsiniz? Kök, arıq, arıq, kök. De, amma səs həmin səs, abu-hava həmin abu-hava. Yenəm, kökələndə yazıq canımı öldürürdülər məni. Bir də görsə, elə komentlər yazırdılar, ay gömbul, ay nə bilim, belə elə inansan, bax Allahım. Çox, çox səhv hərəkətdir, elə yazırdılar. Hə, bəzən, bəzən elə yazırdılar. Mən ümumiyyətlə belə arıqlayan xanımların hikayələrini dinləmişəm, onlar da elə, hətta deyil, məktəbi uşağıma belə aparandı, tanırdım, falan belə söhük hikayələri, yəni çəkiləmə insanlar artıq. Va, deyil, yox, indi... Yadıma çıxdı da, nə bilim. O qədər şeylər yazılar ki, gömbul olan içərisində kompliment artıq saymaq olar. Kökələndə, hə. Amma çoxları mənim məsələm deyirdilər ki, Mətən xanım, valla biz sizi elə sevirdik. Necə, arıq? Yəni ki, öyle kök. Yox, ha. O qədər gözəl görünürsünüz ki, bugün. Mən sizin köküyünüz... Mən özüm o cür sevmirdim özümü. Yox, əlbəttə ki, səmişə formada olmuşsunuz. Təbii ki, insan istər-istəməz. Hiss edir onu və nədən nigaran idim son vaxt sizdən? Çox nigaran idim. Artıq çəkil, artıq sizə elə idi ki, sizin axır tənəffüsünüzə də təsir edirdi. Yox, artıq vaxtlar çox əziyyət çəkirdi. Sədaqət görürdü, Röşən də görürdülər də. İnan ki, özdə ki, mən onsuz ki, kök idim. Bu pandemiyadan da, ondan sonra qolum da sındı, sonra atam dünyasını dəyişdi, depresiya, streslər, 20 kilo, təsəvvür, o çəkin üstündə 20 kilo da gəldi, görün nədir mi? 107 kilo çıxmışdım. Amma yəni o çəkidə mən çox az qaldım, yəni bir dəfə verişə çıxmışdım, qonşu kanallardan birinə çıxmışdım. Vay, vay, hamı zəng vurdu ki, sən efirə çıxma, nə boyda olmuşsan? Dedim, inan ki, özü verişə getmək istəmirdim da, məni güclə apardılar. Dedim ki, ay qurban olum, mən çox kökəlmişəm, çıxmaq istəmirəm. Dedilər, yox, ay qurban olum, gəl, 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 yəni nəysə getdim. Getməyimə də peşman oldum, ekrana sığmırdım da təsəvvür elə. Elə ondan sonra da qərara gəldim ki, özümü də arıqladım. Mətənət xanım, indi özünüzü aynada baxanda tamam bambaşqa bir abu-hava insana böyük güvən verir. Mən bilirəm, bir dostum var, həmişə deyir ki, ev yox, qoy evəcər olum, amma arıq olum. Deyirəm ki, sənə yaraşmır da, bəs arıqladın kifayətdir də. Yox, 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 evəcər olum, amma arıq olum. O qədər ki, köklüyü yaşayıb ki, o qədər insan özünü əmin hiss eləyir. İnsan istədiyi qeymi qeyinir. Qəribə bir insanın xarakterində o belə əminlik, axı gözəl bir şeydir, dayaqdır da. Orası inan ki, bax. Əgər mən o bəlkə də o ayaqlarım elə ağırmasaydı, bəlkə də o beynim üzr istəyirəm, elə ağırmasaydı, bəlkə də eləməzdim. Mən çünki görünüşdən qabaq da mənim çox əziyyət çəkirdim, ayaq üstə dayana bilmirdim. İnanırsan ki, axır vaxtlar oxuyanda, baba, belə dayanırdım, beynimi belə tuturdum ki, beynimə güc düşməsə, əlimlə tuturdum. Təsəvvür elə ki, sümüyüm də mənim çox... İncədə axı sümüyüm, bu sümüyə o çəki olmaz. Yəni ki, sağlamlığıma görə yata bilmirdim, dura bilmirdim, otura bilmirdim. Amma bu son əvvələ... Çox oxuyanda da nəfəsim çatmırdı, oxuya bilmirdim. Ona görə də dedim, cəhənnəm olsun. İnsan biraz çəki alanda səhnədə hərəkət eləyəndə artıq istəyirsən ki, o deyil. Artıq sən istəyirsən ki, sən diskomfort yaşayırsan. Əlbəttə. Böyük bir diskomfort yaşayırsan. Əlbəttə. Düzdür, belə enli paltalları belə geyinirdim. İnan ki, enli paltallarım sizinlə davə gedir. Mən zəyim vurur, deyirlər ki, Mətan xanım, nə olar o paltallarınızı, nə olar? Verin də bizə də. Verin necəsiniz? Elə çoxsunu elə vermişsiniz, bir rədd olun mənim gözüm qabağında da elini patlamaq. Qovram olar evdən ki, gözüm bir də sizi görməsin. Eynə, onsuz isə lazım olmayacaq da onlar. Bir də davamı varmı əməliyyatın, yoxsa bitti? Əməliyyat eləmək istəyirəm. İstəyirəm əməliyyat, eləyəcəm, sağlıq olsun. İnşallah. Üz gərmə eləyəcəm, bəzi şeyləri belə xırda-xırda şeyləri var eləyəcəm. Yəqin tətil eləyərsiniz artıq. Məhərəm ayında. Sağlıq olsun. İnşallah, salamatlıq olsun. Bundan da çox arıqlayacaqsınız mı? Həkiminiz nə deyir? Yəqin ki, əməliyyat olanda bundan da biraz arıq görsənəcəm. Elə deyirlər, ya? Bəli, bəli. Amma arıqlama əməliyyatı deyil yəqin ki. Estetik olur. Estetik, ha. Yəni, mənim dəri falan çıxacaq da. Bəzi yerlərdə o piylər var, onları çıxartdıracam. Aydındır, bildim, bildim ansı. Sağlıq olsun. Çünki o bəzi yerlər ki, bir dəfə bizim bir qonağımız var idi, dedi ki, xüsusən elə qarından deyir, bax, qarın hissənin getməsi üçün mənə özü çox-çox savadlı bir həkim idi. Verişdə demiş, illər öncə, Mətanət xanım, illər öncə, bəlkə 15 il bundan öncə, dedi, bilirsən, oradan Türkiyədə özdə çəki getməsi üçün qarından nə qədər arıqlamazsan? Qonağımıza söylədi, dedi, nə qədər? Dedi, 10 kilo. Çox kökü idi o. Hə,
Hər şey ala idi, ideal idi, qonağın qarnı var idi sadəcə olaraq. Yəni, sadəcə qarnın arılaması üçün, dümdüzdə yəni, istəyirsən səhər olsun. Mənimki qədər vardı. İndi sizdə bilmirəm elə. Yəni, bildiniz nə deməksin, bu qədər çəkinin gedməsi üçün qarından çox az miqdarda. Sən bir 10 kilo arılamalsan ki, o geçsin, bildiniz nə deməksin? Mən hələ o vaxtı, hələ kök olan vaxtlarımda, mən getdim həkim yana, əməliyyata istəyirdim girim. Deydi mənə ki, ən azı 15 kilo arılayıb sonra gəlməlisən, təsəvvür elə. 45 kilo çəkə atmışam, 45 kilo təsəvvür eləyim. Bir il oldu Mətanət Hanım? Bir il müddətinə, bir il müddətinə mən elə bir 45 kilo attım. Sizin sujetiniz gedəndə təbii ki, biz sizi gecədən süpədə yolunu gözlədim nəğməsi ilə tanımışıq. Asi Kərimi buradan salam verir. Özü orada mən canlı bəli. Oxumuşam, ha onu. Bəli. Bizim ulduz oldun belə şeydi o, bəli. Musiqiçilərdən də soruşam, tanallıq haradır. Deyirəm, ilahi görsünüz. Və Asif müəllimi salamlayıram buradan. Həmişə deyirdim ki, Asif müəllim, sizin haqqınızda olurdu söhbətlərimiz. Deyirdi Mətanət xanımın. Nə bir kiminsə dalıcan danışamağını gördüm. Asif müəllim də elə insandır ki, bambaşqa bir dünyanın insandır, qədər təmiz, gözəl insandır. Nə Mətanət İskəndir? Bucaq da olsa öpücüklər göndərəm ona. Və dedi ki, deyirdi ki, nanə, Mətanətin bir dənə söhbəti ola bilər. O da kim kökəlib, kim arıqlayıb. Qıskansa, qıskansa ancaq arıqlayana qıskana bilər. Asifi görək verib, Asif, bax gör, arıqlamışam. Belə keç o dərəmə deyir, mən sənə durub baxacam, arıqlamsan, kökəlibsən. Mən indi musiqiçilərimizi təqdim etmək istəyirəm. Bugün çox dəyərli musiqiçilər gəliblər. Sazı və tarda Rəşad Şirinovdur. Qarmonda Vüsal Məhmədzadədir. Sintizatorda Emin Acıyevdir. Nağarda Zahir Əliyevdir. Digər sintizatorda isə Seymur Nərmanoğludur. Doğru söylədim. Mətin xanım, canlı bir şey üzümüzümə etmək nə istərdiniz? Canlı, nə oxuyaq? Canlı. Rövşən qoy desin. Yox, özünün sesi. Sən məni nə vaxtsa İtirəcəksən Ömür vərəqindən silinəcəyəm Yox demərəm səni unudacağam Mən səni sevərək tərk edəcəyəm Sən məni nə vaxtsa itirəcəksən Ömür vərəqindən Silinəcəyəm Yox demərəm Səni unudacağam Mən səni sevərək Tərk edəcəyəm Sən mənim həyatda Çarəsiz dərdim Heç vaxt duymadığım ilk məhəbbətim Görünür xoşbəxtlik deyil Qismətim Mən səni sevərək tərk edəcəyəm Nə qədər gözəl olsa da bu həyat Nə qədər şirin olsa da yaşamaq Səninlə gün-gündən çətin olacaq Mən səni sevərək tərk edəcəyəm Nə qədər şirin olsa da bu həyat Nə qədər şirin olsa da yaşamaq Səninlə gün-gündən çətin olacaq Mən səni sevərək tərk edəcəyəm Gecədən süpədə yolunu gözlədim Od yaxıb sinəmə qəlbimi közlədim Yalvarıb Tanrıdan Yalnız səni istədim Bu qüssəyə mən dözə bilmədim Ay, yenə gəldin sən Baxıb güldün sən Yenə gəldim Çaylar açdı, çaylar coşdu Nəğmə qoşdu, çaylar coşdu Nəğmə qoşdu sənə Yenə gəldin sən Bahar geldi, güller açtı
yaşlı, çaylar coştu, nəğmə qoşdu, çaylar coştu, nəğmə qoşdu sənə. Bir xumar baxışlar, sadə bağışlar. Fasiləsinə bağlanırıq. Verilişin sponsoru Reproduktiv Sağlamlıq Mərkəzi. Sən ana olacaqsan. Verilişin sponsoru Reproduktiv Sağlamlıq Mərkəzi. Sən ana olacaqsan. Yaratmış seni.
Seni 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 devam sana dolar. Beni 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 de kim bu derde sarlar. Seni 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 gönlüm seni arzular. Beni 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 ettin beni. Siz de toylara gelirsiniz de ha? Evet. Uzun illerdir yoksa ki? 18 ildir. 18 ildir. 18 ildir. Hep külük döyür. Ay maşallah olsun. Tez siz gelirsiniz toylara. Hiç boş günü var ki maşallah. Valla. Maşallah olsun. Hani güzel. Ama çok böyle can atmır da tanınmağa. Çok, ben onu darda darda gücünle getiririm. İstemir. Ama böyle adamdır. Bak təsəvvür elə. Ha Sədaqət Hanım. İnan mənə, mənə getiririm onu verişlərə. Gəlmək istəmir ki. İstəmir popüler olmaq yoxsa? Nə bilim, bilmə, onda belə qəribi xasiyyəti var da. Yəni, belə, nə bilim, nə də biraz təmbəllikliyim, nə deyim. Yəni, güclə dartır ki, qeyilə edirəm. O, səhər efiri, bəlkə də təmbəllikdir. Yox, təmbəllik deyil, yox, təmbəllik deyil. Gündəmdə olmaq, yəni, lap elə də can atmıram gündəmdə olmağa. İstəsəydiniz, olardınız. Yəni, bilirsiniz nəyə görə deyirəm? Biraz xasiyyətim elədir ki, başını salacaq. Mən sənə bir dənə söz deyim, Allaha and olsun, məndə də elə xasiyyət var. Başını salacaq. Özünüz hiss eləyirsiniz, neçə illərdə. Mən heç vaxt belə istəmirəm, belə can atım, belə məşhurlaşım, belə tanınım. Elə öz-özündən, öz-özündən. O xasiyyət onda da var. Gündəmdə olmaq sən insan, evini aldığı qabdan da gündəmə gələ bilər. Bəli. Vallahi billahi, bağıyla da gündəmə gələ bilər. Hər nəyinəsə də gündəmə gəlir. Gündəmdə olmaq istəyirsən, gündəmə gəlir. Öz istəyəndə. Bir insan əgər istəmirsə, onun haqqında yazsınlar, onun haqqında nəyəsə danışılsın, o istəmirsə, olmayacaq. Hə, ola bilər az-az olsun. Az-az. Amma mən indiyənə qədər görmədim ki, bir insan danışmaq istəməsin,
ondan çox nadir hallarda ola bilər ki, nəsə, hə, özü danışır efirdə və sonra digər o verilişlər də başlayan davam etməyə. Belə də olur axı, bir də görsən ki, heç istəmədən bir də görsən, sən Allah, sən dilətişə. Olur axı, elə də olur axı. Sizdən getmirik söhbət, sizin dillər efirdəsiniz, mətləfam, sizdən mən aydındır, danışsam, 5 saatda veriliş apara bilərim. Çünki danışmaq söhbət də var, arxiviniz də var, dəyəri sənətkarlarla bərabər iş birliyiniz də var. Yəni, məsələn, danışmaq söhbət çoxdur. Amma bir də görürsən ki, qonaq gəlir efirə, bir məsələ haqqında danışır, fərqi yoxdur. O məsələ haqqında danışır, sonra deyir ki, mən bu haqda danışmaq istəmirəm. Sonra da indi görürsən ki, zaten danışmaq istəməsəydin, əvvəldən danışmayaydın ona. Ay, sağ ol, o da düzdür. Mən bunu dəfələrlə də görmüşəm ki, qonaq verilişə gəlib, bu haqda danışmaq istəmirəm. Bir də görürsən ki, o hissəni saxlar obr verilişə çıxmaq üçün, sonra o məqamı saxlar obr verilişə çıxmaq üçün. Bunu da gördüm yəni. Özür ki, bu saat çox asandır da, belə gündəmə düşmək, popüler olmaq çox asandır. Hörmət tamaşaçılar, biz indi davam edirik. Sizin duetinizi eşidək, sonra da sonda Mətənət xanımın ifasını ləkimlaşdırarıq.
teşekkür ederim. Çok sağ olun. İnşallah siz sen Allah. En güzel kelamlar. Oruçtan insanların, halkımızın. Allah kabul etsin böyle. Kabul etsin. Allah bütün duaları eşitsin bu güzel ayda. Doğrudan da çok güzel bir aydı. Allah bütün dualarımızı, amin, Ramazan bayramımızı mübarek olsun. Allah oruçlarımızı, namazlarımızı, dualarımızı kabul eylesin. Amin, amin, amin. Ümumiyyətlə, tamaşaçılar, zaman vaxt necə keçdi bilmədim. Mən sponsorumuz haqqında danışmaq istəyirəm. Mənim Reproduktiv Sağlamlıq Mərkəzi uzman doktor Öndər Tulum bacı. Gördüyünüz bu həkim Azərbaycanda çox məşhurdur, 25 ilə yaxındır və artıq ölkə xaricindən məhz Öndər Tulum bacının qəbuluna düşmək üçün xəstələr gəlirlər uzun müddətdir. Reproduktiv Sağlamlıq Mərkəzi dünya standartlarına cavab verən bütün avadanlıqlarla təchiz olmuş bir klinikadır. 20-25 il övladı olmayanlar və yaxud da ki insanlarda bir hava var, belə fikirləşirlər ki, ölkə xaricində daha savadlı həkimlər var. Amma ölkə xaricini gəzib, bütün o həkimlərdə müalicə alan bir neçə tanınmış insanlar var ki, onlar məhz sonda Öndər bəyin müalicəsindən sonra valideyn oldular. Allah övladlarını saxlasın. Və sən ana olacaqsan, bu Reproduktiv Sağlamlıq Mərkəzinin şüarıdır. 051-970-4050 nömrəsinə müraciət edin. Geyimə görə isə mən təşəkkür bildirirəm Lady Quba və çox sağ olsunlar. Gözəl bir yaz kolleksiyası ilə orada gözəl geyimlər var, çeşid-çeşid. Hamısı da gözəldir, müraciət eləsinlər xanımlarımız. Əziz qonaqlar, İdə Parfümeriyadan sizə hədiyələr gəlib, qonaqlarınızı göndəriblər. Bəli, və mən mətanaşıqlar bitiririk artıq verilişimizi. Mətanət xanım, təşəkkür edir ki, gəldiniz. Həmişə belə gözəl gümrah olun. Qonaqlarımız çox sağ olun. Rövşən Sədaqət xanım, çox sağ olun. Musiqiçilərimizə təşəkkürümüzü bildiririk. Mətanət xanım dedi, nə oxuyum? Ürəyiniz nə istəyirsə oxuyun. Həsrət olmasa Bir də camı cam qapan o Sevdam olmasa Sevdam olmasa Bir də camı cam qapan o Sevdam olmasa Sevdam olmasa Ah, bu həyat çəkilməz Ah, bu həyat çəkilməz Sən olmasan canım Ah, bu çilə çəkilməz Ah, bu həyat çəkilməz Ah, bu həyat çəkilməz Sən olmasan canım Ah, bu çilə çəkilməz Bitib tükənməyən ümid olmazsa Fərhadın dağları dələn səbri olmazsa Bir də cana can qatan o sevdan olmazsa Sevdan olmazsa Bir də cana can qatan o sevdan olmazsa Sevdan olmazsa Ah, bu həyat çəkilməz Ah, bu həyat çəkilməz Sən olmazsan canım Ah, bu çilə çəkilməz Ah, bu həyat çəkilməz Ah, bu həyat çəkilməz Sən olmazsan canım Ah Bu çilə çəkilməz Könlümdə bu dinmək bilməz sızı olmazsa Gözlərimdə gözlərinin izi olmazsa Bir də cana can qapan o
sevdan olmazsa, sevdan olmazsa. Bir de cana can katan o sevdan olmazsa, sevdan olmazsa. Ah bu hayat çekilmez, ah bu hayat çekilmez. Sen olmazsan canım, ah bu çile çekilmez. Ah bu hayat çekilmez, ah bu hayat çekilmez. Sen olmazsan canım, ah bu çile